Həmin o borcu qaytarmadığına görə bu binəbanın barəsində bu dəfə dələduzluq işi ilə cinayət təqibi həyata keçiriblər, adamı azadlıqdan məhrum ediblər. Dəhşətdir bu. Və təsəvvür bu adamı bu kökə qoyan insan isə bugün məsəl üçün Ağdamın ya Zəngilanın ya Füzulinin işğaldan azad olunması ilə bağlı prezident fərmanı ilə təltif olunur. Medalla təltif olunur. Bu dəhşətdir sadəcə olaraq. Müdafiə xətti təşkilatının həm təsisçisi, hüquq müdafiəçisi Rüfət Səfərov Kanal 13-ə müsahibəsi zamanı Tərtər hadisələrində əli cinayətə bulaşmış insanlara sonradan dövlət tərəfindən necə etimad göstərilməsi haqqında faktlardan danışıb. Rüfət Səfərov həmçinin Tərtər hadisələrində hərbiçilərimizdən birinin başına gətirilən faciələrdən də söz açıb. Nə qədər paradoksal səslənsə də, 2-ci Qarabağ savaşı zamanı sanki bu ölkədə ümumiyyətlə döyüşçü, əskər, qıtlığı yaranıbdı. Bu anti-insaniləri, üzr istəyirəm, bu vəhşiləri azadlığa çıxardıblar. Və bu, onların bəzilərinin barəsində isə ayrı-ayrı rayonlarımızın işğaldan azad olunması ilə bağlı təsis olunmuş medallar var prezident fərmanı ilə bağlı. Dəhşətdir bu. Dünən, siz təsəvvür edin ki, dünən sən bu gerçək faktı ha. Yəni mən burada yenə deyirəm, pafosat yoxdur. Bunu bütün cəmiyyət bilir. Xüsusilə də Kanal 13 12 nəfər ölübdür. Bu nəticədə bu işgəncələr nəticəsində 12 nəfər öldürülübdür. 1000 nəfərdən artıq insan psixoloji, fiziki işgəncələrə məruz qalmışdır və onlar öz sağlamlıqlarını itiriblər. Artıq insanlıq səviyyəsindən çıxıblar. Namzət müəllim, məsələ bundadır ki, indi təsəvvür eləyin də, dünən öz hərbiçi yoldaşını işgəncəyə məruz qoyan Zar xatırlayırsan da, həmin o hərbiçilərdən birinin həyat yoldaşı elə ötən ayların birində mənim yanımda qərar tutmuşdu. Sadəcə olaraq bacımız təvəqqə etdi ki, mən istəmirəm ki, simam görünsün, ancaq səsi yansıdı efirə. Söhbət nədən gedirdi? Söhbət ondan gedirdi ki, onun həyat yoldaşının, üzr istəyirəm, cinsiyyət orqanına bu faşistlər elektrik cərəyanı ötürüblər. Adamı sözün bütün anlamında kişilikdən məhrum eləyiblər, adam gəlib evinə, ailəsinə, təsəvvür eləyin, Namzət müəllim, ailəsinə deyibdir ki, mən bundan sonra bu ailənin başında dayanmaq haqqına malik deyiləm. Çünki mən özümü kişi saymıram, təsəvvür eləyin də. Ailə boşanıb, nikahı tam verilibdir. Həmin o ər, işgəncəyə məruz qoyulan o binəva, müəyyən rehabilitasiya, müalicə işlərini görmək üçün bu dəfə gedib pul borc şəklində almağa, həmin o borcu qaytarmadığına görə bu binəbanın barəsində bu dəfə dələduzluq işi ilə cinayət təqibi həyata keçiriblər, adamı azadlıqdan məhrum ediblər. Dəhşətdir bu. Və təsəvvür, bu adamı bu kökə qoyan insan isə bugün, məsəl üçün, Ağdamın, ya Zəngilanın, ya Füzulinin işğaldan azad olunması ilə bağlı prezident fərmanı ilə təltif olunur, medalla təltif olunur. Bu dəhşətdir sadəcə olaraq. Bütün bunlar, bir daha mən fikirlərimi ümumiləşdirirəm və Zaur, əziz dostum, sənə xitab edirəm. Bütün bunlar onu göstərir ki, Azərbaycanda mövcud olan uzun illərdən bəridir ki, mövcud olan üsul idarə, xüsusilə də onun hüquq siyasətini, əgər burada hüquq siyasətindən bəhs eləmək mümkünsə, bu ancaq lin siyasətidir. Lin siyasətindən məsul olan vəzifəli şəxslər qanunla, hüquqla, onun norması, müddəaları ilə təkcə deyil, həm də bu faktlar onu göstərir ki, onlar adamlıqla, insanlıqla, mənəviyyatla, əxlaqla bir araya gəlmir.